ana vəzroğlunu necəliyini tanıyırsan? Şair kimi, jurnalist kimi, yoxsa yazıcı kimi? Yox, mən jurnalist. Yox, mən yox. Mən jurnalist. Onda yekə ki danışmaq abim deyir ki, ana mənim şiir dedi. O flankətin şiirini, bunun şiirini bundan 100 dəfə yaxşı deyirəm. Sənin şiirini səndən də pis deyə bilərəm. Mənim sənətim jurnalistdir. Bəzi o yerində olmayan jurnalistlər indi bəzi götürüb yazırlar ki, şair ana vəzroğlu. Mən hətta onlara başa salmıram ki, şair sənsən. Baba Vəzroğludur, ta ki İntizar xanımdır, ta ki Ramiz Rövşəndir. Bu şairdir. Ana Vəzroğlu jurnalistdir. Təqdimat mən də, bax həmin kişiyi baba oturur. Jurnalist sizə şeiri niyə qiymət verir? 10 dəfə demişəm ki, Elgiz mən burada oturanda təqdim edəm. Deyirəm ki, bəli, jurnalist Ana Vəzroğlu. Düzdür, filologiyada təqdim edəm. Gəlir qadın, dünən boyu bu boydadır. Bu boyda, üzr istəyirəm. Bu boyda, çıxdılı. Deyir ki, sən kimdən geri danışırsan? Ana müəllim. Yox, bəs siz deyə şiir eləyə bildiniz. Şiiri sən deyəcəyibə. Bax, indi mən bu bəydən sonra... Ana müəllim, siz bəs şiiriyyəti niyə qiymət verirsiniz, yazsınız? Bəs verdim də qiymət nədir? Jurnalist, niyə verirsiniz? Bəs nə verməliyəm? Siz jurnalist qiymət verir. Mən söz adamım, heç filologiya, fəlsəfə doktoru da bilirsə heç olmazsa. Ayrıq, meyxanadan çıx bir an. Mən bir an söz deyim sizə. Bildim, yaxşı, Ayda bildim deyil. Bizim el aparıcı qələtimiz var, adı tutmaz dəmdəm. Onun qələsinin başından kənd səfahatını qutarım. Başlayatı olmamalı. Siz gedən səfə. Çingiz Aytimatov bağışlamadı. Çingiz Aytimatov. Dünya. Ay Çingiz Aytimatovla çıx, gəl bura, gəl bura. Bir mismarını basan adam. Hazır kənd səfahatını qutarım. Ay Məlim, bilin. Gedən səfə mən şehri deyəndə burada. Kətdə qoyun otarsan. Ay Məlim, ay Məlim. Buyur, buyur. Buyur. Oyun şeyi deyirəm burada, siz deyirsiniz ki, Ramiz Rövşəndən sitat gətirir, deyirsiniz ki, biz yenə şəhərdə üz-üzə gəldik. Da fikirləşmişsiniz ki... Biz yenə bu şəhərdə üz-üzə gəldik. Aaa, baba, belə dediniz. Aaa, yox, mən əzbər bilirəm. Bilmirsiniz ki, normal şair, Ramiz Rövşən kimi şair, əgər orada gəldik deyibsə, əvvəlində biz deməz. Çünki orada gəldikdə... Gəldikdə, nə özür istəyirəm, əgər bir yerdə ki, gəldik var, orada biz gəlirik. Mən gəldik, o gəldik yoxdur. Gəldik varsa biz ola bilməz. Azərbaycan əliyyətində... Ramiz Rövşən. Azərbaycan əliyyətində... Azərbaycan əliyyətində... Rusiyadan sonra, Elgiz müəllim, Azərbaycan əliyyətində... Azərbaycan əliyyətində məhz. Rəsulunuzda ilk dəfə bir başa mənada heca vəzindən çıxdı. Və bunu kim çıxmışdı? Rusiyada Mayakovski. Bunlar qəbul eləyəm, çünki meyxana janrı bir sənədir. Niyə qəbul eləyəm, mənim Maykoski nə deyəcəm? Fırfıranı, fırfıranı, bax belə. Gəldik, getdik, gəldik, getdik, gəldik, heç nə yoxdur. Mümkün də öyləyə, təsəvvür elə ki, Əliyə Vahid özü axırda meyxana haqqında nə demişdir? Deyir, mən dedikcə susmağı bacarmağam, bacardıqca susmağın içindəyəm, varam. Və salam, bunlar üçün nöqtə olmadı, çünki bunlar o çöləyə odan çıxır. Bunlar üçün kimi nəzərdə tutur? Sizi deyirəm də. Mən o qarşıqo bir dəniz çoxalım. Ay, anam mənim, o jurnalistlərin yanında. Bəs oxuyur. 30 mad ver əqidəsində. Rəhlə xalqın gözəlində gəlir. Başlayacaq, hə. Ondan sonra da, sənə yaxşı yol, çox təşəkkür edirəm. Hə, deyir, deyir. Anar müəllim, keçən dəfə dediniz, tutardım mən demədim, dediniz ki, özün görməyən şair təxmisi əlatır, nəzəriyyə əlatır. Təxmisi hər şair yaza bilmir bu bir. Məhəmməd Füzuli Həbibiyə təxmis yazıb, amma Füzuli Məhəmməddən böyük bir şair olubdur, yəni dövründə. Bəli? O sizə ilə gəlir. Yox, mən üzr istəyəm. Yox, mənə ilə gəldiyəndə bunu yəqin ki, haqqı söyləyə bilər. Qaq, qaq, bir qaqda, təngiçilər qalıb, bu qaqda, sən öz dedikləri və ya, üzrəm, bu dəqiqə. Mən üzr istəyəm, sözümü qutarım, həm də ki, bəhət tərcüməçi yoxsa, öz dedikləri və bəraat qazandır. Sən bu şeydi şikəs niyə qoymuşsan, onu deyirəm. Yox, bir söz deyəm, mən üzr istəyirəm. Siz imkan vermişsiniz, yəcə, burada heç kim danışmağa. Keçən səfərdə mən sözümü deyəmədim. Yəni, hər şair təxmis yaza bilmir. Yəni, mən təxmislə demək istəmədim ki, mən şairəm. Təbii ki, mənim başqa mövzulu şiirlərim də var. Vaxt çatmadı, mən deyə bilmədim. Yəni, siz də dediniz ki... Sənə qədər vaxt heç kimə verməyib. Heç kimə. Aman Allah, yaratdığın gözəllərdə bəxtali yox. Günəşindən nur qatdığın gözəllərdə bəxtali yox. Bəzi qəlbi daş yarattın, qara gözdə yaş yarattın, bir aləm göz qaş yarattın, gözəllərdə bəxtali yox. Yurdumda nə çoxdur gözəl, Teymuru da yaxdı gözəl, çirkinlərin bəxti gözəl, gözəllərdə bəxtali yox. Çox sağ olun. Səhədən bunu deyənə çıxdıqda qəşək. Səhədən bunu deyənə. Hecaları yerində, bölgüləri yerində, çarpaz qafiyə, hər bir şey kök qafiyə ilə çox gözəl xoşuma gəlir. Özə təhətdə. Alışlayıram, və salam.
Muasır şehirdə xan. Muasır şehirdə bilmem. Siz modern yazısınız ya, postmodern yazısınız. Modern yazısın. De yazdırın, muasır şehirdə heca, bəzin, bunlar rol oynamır. Muasır şehirdə fikir olmalıdır, fikir. Bunlar heca məsində yazılır. Mən şehir insanın ürəyinin məhsuludur. Bəli, bəli. Necə prizmadan həyata yaxşıdır, onu da gələm alır. Düz deyir. Heç bir şehirə pis, yaxşı demək olmaz. Əsas olur, bəli, bəli, düzdür. Amma bunun yazığı hecada verir. Biz bu insanın yazısılar itibarını götürmürük ki burada indi o... Şeylərimizə sadə uğurlar diləyirəm. Özü yaşlar sadə üzvüdür. Üzvü deyir. Mən yaradıcılığa görə 2021-ci prezident mükafatı almışam. Ona görə biz sənin kitab biz sənin iş və müdaxilə edə bilmirik. Yəqin ki cızma qaraçı bir şair olsam mənə sonra üzvü deyə bilməzdilər. Ha. Yox, doğrudan sosial şəbəkələrdə mən izləyirəm bu yazını. O şərt mənim əzizim. O yaşlıya birinin üzvü olmaq şərt deyil mənim. O orası da düzdür. Yaşlıya birinin üzvü olmaq şair olmaq deməkdir. Bir dəqiqə. Mənə çox maraqlıdır, istər Rüfət müəllim olsun, istər Rayla xanım. Siz incə dediniz ki, mən nə karəyəm sizin şeirinizdə, mən qiymət verəm, qardaş. Mən bəyəndim. Yaz, yaz, yaz. Təşəkkür edirəm.